Noyabr aylarında uşa bilirdim ki gazın kıymeti kalkacak. Çünkü noyabr ayında bu Rövnek Abdullayev deməli təkliflə qiymət palatasına təkliflə müraciət eləmişdi ki, yani bizim gəlirlərimiz o qədər aşağıdır ki, yani biz istəyərdik neftin qazın qiymətini qaldırmaq. Və onu Narasmatrenin şeye müzakirəyə qoyub qəbul olundu. Ondan sonra indi dollar qaldıracaqlar. Dolların təklifini Rövnək Abdullayev verib ki, 2-2 yarım olsun. İndi Devalvasiya onun baş verə bilər yəni deyirsiniz. 100% olacaq, Rövnək 100%. Abdullayevin təklifi ilə Və necə? baş verir Bəli, bu. bəli, bəli, Rövnək. Çünki bizim Azərbaycanın yeganə gəliri olan neftdən satış gəliri dollarla. Yəni bilirsiniz ki, tənzimlənir dollarla. Yəni alış da dollarlandı. Müəyyən dərəcədə bu 95 illər nə deyirlər o Azərbaycana benzini de alanda onlar dollarla. Yani bütün valuta şeyleri dollardı. Ona göre dolar 100% kalkacak. 2,5 2 yarım böyle kadar bu şeylere kadar kalkacak. Yani bugünkü gün onun kalkmağı bugünkü gün onun durumu 2'di. Yani 2'di. Ancak indi saklayırlar. Bilirsiniz necə saklayırlar doları? Tuturlar icra başçısını. Deyirlər ki 100 milyon. Gətirirsən hə, yox, yox. 100 milyon aldılar icra başçısından. Basırlar içəri, bütün pollarını, bütün əmlaklarını alırlar əlindən. Çıxardılar, gecə ilə satışa çıxardırlar bütün əmlakları. Ödəyirlər Heydər Əliyev fonda. Oradan da çıxır hara? Dollar, dollar. Xaricdən dollar alıb bırakırlar abarota. Yəni Azərbaycanda dolların miqdarı çoxaldıqca dolar stabil qalır. Yəni Evet. dolları ki, qıtlığı əmələ gələndə dollar qalxır. Ona görə sırf Azərbaycan provinsiyası şeylerin de yani hakimiyetinin birinci oynayan yeri sırf kimleri ki tuturlar güya korrupsiya adıyla dünyaya göstərirlər ki falan kəsir ki güya bilmirdiler ki Ramiz Mehdiyev 400-500 min o vaxtı Gültəkin Hacıyeva idi neydi o deputat açıklama vermişti ki 400 milyon icra başçısı koyuyor, şey koyuyor, deputat koyuyor. Çünkü bunlar bilmirlər ki, Samsun oynayanın üstünde Ramizdi, Beylerdi, İlham Əliyevdi. Ki hamı bilir ki, bu üçlü. İndi bir balaca görüntü yaradıblar ki, güya Ramiz Mehdiyev oyundan çıxıb, ancak böyle bir şey yoktu. Ramiz Mehdiyev'in bu günleri qılıncı dal da qabağı da kəsir. Özünün idmançı dəstəsi var. Deməli, onların rəhbəri Fariz adında bir oğlandı, cüdaistdi. Yəni mənə baxanlar, mənə tanıyanlar bilirlər. Ramiz olan hərəsinin altında Passat S-klasslar sürürlər. Yəni sırf Ramiz Mehdiyevin vuran əlləridir. Yəni bugünkü gün dəmir Ne işidir ki, işle meşgul olurlar Ruslan Bey? Onlar neyin ilaç? Yani bir idmançı dəstə ne işle meşgul olur ki? ona gətirirəm də. İdmançı dəstəyi saxlamaqda məqsəd var. Bilirsiniz, seçkilər qabağından tutmuş, sırf seçki temalarında sırf onları istifadə olunur, hərəsinə paketlər verilir. Ancaq sırf o idmançılar ki, Ramiz Mehdiyevə aidiyyatı olan da idmançılar var da, yenə də adını da çəkirəm. Birinin adı Farizdir, yəni cüdaistdir, yaxşı idmançı olub. Yəni həmən oğlan özünə dəstək yaradıb, cüdaistlərdən, idmançılardan. Sırf bugünkü gün Ramiz Mehdiyevin təhlükəsizliyinə bağlıdır. Yəni hansısa klan Ramiz Mehdiyevə dövlət tərəfdən yox, belə tərəfdən gəlsə, yəni silahlı bir dəstədir. Yəni deyim biləsiniz. Yəni Azərbaycanda hər an ixtişaş yarana bilər. Yəni bu klanlar yəni eləyə bilərlər ha. Yəni bilin ki, Fövqəladə Hallar Nazirliyinə görürsüz ki, İlham Əliyev apardı, bayraq verdi. Bayraq verdi, silah verdi. Fövqəladənin silahı lapatkadır. Ona avtomat verərlər. Yəni görürsüz ki, hərə özünə bir dəstə yaradıb, hərə özünə bir qrup yaradıb. Ve o gruplar esasında Beyler Eyüp'ü diye. Beyler Eyüp bugünkü gün hamıdan güçlü bir adam idi. Ancak PKK söhbətindən, PKK'nın maliyyələşdirmək söhbətindən məndə olan məlumata göre nədir Türkün prezidenti nədir şey Erdoğan Recep o şey kanal hansı kanalı ki şey rəhbərliyi edirdi Beyler pulların, silahların gediş gəlişi kanalını. Yəni Erdoğan
bunun şeyini axırına çıxdı və xəyanətkar kimi İlham Əliyevə. Yəni sən mənə xəyanət edib, mənim böyrümdə şey baxırsan, PKK-ya avtomat silah verirsən. Ona görə İlham bəyləri uzaqlaşdırdı. Çünki bəylər bugünkü gün belə bir təhlükə yaradırdı ki İlhama. Və mən eşitdiyimə görə Allahın adından da olsun, İlham Əliyev bütün ətrafında olan axranları dəyişib. Çünki axranlar hamısı bəylərə tabi idilər. Və o axranların hamısını dəyişdirib, kənarlaşdırıb başqa eşitdiyimə görə, indi bəlkə yalandır, Türkiyədən spes axranlar gəlib, onlar qoruyurlar. Bugünkü gün İlhamı. Yəni sırf PKK təhlükəsi ilə bağlı. Və İlham, indi fikir verirsiniz də gedişata. İlham Əliyev bugünkü gün sokarda deyəcəyik. Bəylər Eyübova aid olan klanlarda, klana aid olan da Bəylər Eyübovun klanına aid olan. İndi baxarsınız, vırılacaq. Görürsünüz ki, İradə Gülməmmədovanı mən nə qədər laxlatdım, laxlada Tapşıran bilmədim. oyuncu Bəli, bəli, İradə Gülməmmədova. Mən onun o qədər cinayətlərini ifşa elədim. Çəkilişlər, bütün kanallar, xarici kanallar, Azərbaycan kanalı, hamısı mənim videolarımı paylaşırdılar. Allah hamısı mən onu tərpədə bilmədim. Anda siz fikirləşin ki, o məni daşı 2 dəfə qəbul elədi ki, bəs gəl yola gələk, nə bilim, belə eləyək, belə eləyək, mən dedim yox. Yola gəldi, yoxdur. Neyse, orada öz müəyyən səbəblər var idi. Mənim evimin qabağında 4 mərtəbəli villa tikmişdi. Ha, indi mən o bütün satışları, hansı evlər tikintilərdir, qanunsuz tikintilərdir, yəni ərazidə tikintilərə icazə verilməyən yerlərdə İradə Gülməmmədova villalar tikdirirdi, gözəllik salonları, pekarnilar tikdirirdi. Yəni bilirsiniz, bunu biz vətəndaşlar tərpədə bilmədik. Ancaq görürsünüz ki, bəylərin qılıncı ki qırıldı, sırazu tərpətdilər. Ən zəif bənd İradə Gülməmmədova, ən zəif bənddir. Deməli, İradə Gülməmmədovadan sonra gəlir Zakir Fərəcov. O da bir Siz sensasiya olur. vətəndaş Bəli. Biz mən ekstrasens kimi demirəm, mən gedişatı bilirəm və şəhərin 90%-ında da mənlə münasibəti olan qardaşlar, dostlar var, hansılar ki işləyirlər həmən qurumlarda, həmən yerlərdə ki, yəni çoxsu məlumat sahibidirlər. Yəni bugünkü gün mənlə xarici nömrələrlə əlaqə saxlayırlar, çünki mənim Azərbaycan nömrəsində olan WhatsApp-ım, bilmirəm mən bu Əlin Ağıyeva neyləmişəm ki, mənim nömrələrim hamısı prostuşkadadır. Kim də mənlə əlaqə saxlayır, Allahın da olsun, narahat edirlər o adamı. Sən hardan tanıyırsan, kimdir, nədən tanıyırsan, ha, nə əlaqən var, nə bilim, dəvət edirlər ora bura KGB-yə, ZAD-a. Yəni deməyim odur ki, bunlar bugünkü gün sırf qorxurlar ki, kiminsə qələmi qırırlar.